Deməli, Avropada oturan o naxələf gənclərimiz var. Özləri Azərbaycan xalqını gənclər adından qələmə verib, dövləti, milləti göğə qayğısına qalırlar. Oradan bunları bildirmək istəyəm. Orada Xan da Tural Sadıqlıdır, Meydan TV-dir, Qurban Məmmədov var, yaşlımız. Və bir də İbrahim Bəkov. Sizə gənclərimizi görsədim, bir baxın, görün. Gənclərimiz etibarlıdırlərdədir. Cənab Prezidentin ətrafında olan gənclərimiz. Baxın, bir dənə nümunə, Konfu Federasiyasının Azərbaycan Çempionatının finalı. Bax, şərəfsiz. Hamımız. Bax,